O xanımın başına hər nə gəlib, nə qayıbsa, mən valideynim, heç kim özüm bura reklama, biabura edib, bəs eləyən qədər xalqımız, millətimiz məni tanıyır, başıma gələn problemlər, əzətin anasıdır, üzr istəyirəm, dinləməyi bacar da. Xanım, siz mənə dinləmirsiniz, siz ekspertsiniz, oxumuş xanımsınız, siz mənə dinləmirsiniz. Niyə anlatmalıdır bizi? Siz oxumuş insansınız, mən amma savadsız insanam. Siz mənə dinləyəcəksiniz, siz gələmək utanam, Diyana. Biz burada Rasimi müzakirə edirik. Rasimi müzakirə eləməyin adı budur ki, Rasimi qanmır ki, 30 yaşıma taxmış ki, şəmsiyə. Rasim qanmır ki, evlad ardan gəlir, arvad ardan gəlir. Özü bilər. Rasim arvadın başımı, özü bilər, onda sən niyə müzakirə edirsən? Mən elə müzakirə edirəm. Sən müzakirə edirsən, bütün millət də baxır buna. Özdə sən yox siz. Siz, bəs onda siz deyə müraciət eləməkdən ödür, sizə xahiş edirəm ki, siz qınamağı biraz kəsin. Xeyr, mən qınayacağım. Lazım adamları mən qınayacağım. Eşit, bura bak, ön nə deyirəm, Səşəfqi xan. Həmra, sən mövzun bitti mi ki? Ooo, dəstədir. O birisinə baxırıq, dinləyirsən, bütün axırda gəlib çıxmışsan, bura, burada da başlamışsan. Gəlməyə, dərdimizi demək, kimə deyəm gəlməyə? Xeyr, mən lazım olan sözümü Rasimə deyirəm. Əmra, deməliyəm. Allah üçün sus, yədə axı da açıq. O qadını sən tanımlaşamışsan, bacısı yox, qardaşı yox. Əmra, sənin mövzuna hələ toxunulmayıb. Əyləş. Sənin mövzuna hələ toxunulmayıb. Əmra, mən sənə bir söz deyim. Əmra, Əmra. Yaxşı nəyə edirsən? Sən o qadın kimi kütələrdə qalmışsan, ha? Dəyərlərimizə hörmət eləmirsən, onun üstündə gedirəm və gedəcəm də. Yox, sən o qadın kimi kütələrdə qalmışsan, qalmışsan, qalmışsan. O kütələrdə qalmayıb, o kütələrdə qalmayıb. O gəlib efirə çıxıb deməməlidir ki, mən Əzətin qızıyam. Ha, nə bilsin o kimin qızıdır, əlatsız qadındır. Biz niyə müraciət eləməliyik ki, hansısa xəstəxanaya ki, qaldı ki, mən bu insanı ağlatmamışam, eşkisinə. Mən ona gələcəm, Əmra, mən ona gələcəm. Mən bu insanı ağlatmamışam, mən qardaşlarım açıq aydın deyiblər ki, mənə sən lazım görsən. Anası axşam çağı yanımda səslə yazışırdı ona. O ayrı məsələ. Bax, bir dəqiqə dinləyim, mən haqqıma girişirdə qal hazırda. Şəfqət xanım. Biz kino çəkmirik burada. Əmra, mikrofonu çıxarıb danışmaq olmur. Çünki səni izləyici də eşitməlidir. Sənin mövzun hələ bitməyib. Bitəndə gedərsən, tax danış. Bir yaxın, zəhmət olmasa, mən fikirlərimi deyim. Cəmat bizə baxır, millət bizə baxır. Sən, o mikrofon, o birisi əl mikrofonu haradadır? Çəkib eləyib. Onu götür. Bax, belə danışaq, Şəfqət. Götür, hə. Birincisi, mən qardaşlarımın da Allah canını sağ eləsin, hamısının da. Mən o qadının burada gözünün yaşlarını anam görür, valideynim görür. Mənim 28 yaşım var, 28 illik həyatımda təsadüf hallarda işdən boş bekarçılıq tapıb televizora baxmışam. Mənim valideynim görüb onu, ürəyə ağrıyıb. Deyib ki, çıx kinara, bacısız, qardaşsız adamdır. Orada hərə bir yandan qınıyır. Bəziləri onun anasının mirasına görə, bəziləri anasından qalan hər nəylərə görəsə... Anası kimdir? Deyəcəm də, Şəfqə xanım, o məsələyə də toxunacam. Mən onun ümumi həyat hekayəsini bilirəm. Çünki mən onları çəpərdən, qıraqdan, bıcaqdan izləyəndə ac qarına, Şəfqə xanım, hərə bir yanda yiyirdi, içirdi, sağ salamatçasında yaşayırdı. Mənim indi bu dəqiqə birincə danışmamın səbəbkarı birinci növbədə ola bilər ki, valideynim də ata tərbiyəsi görməməyəmdir, amma anam mənə kifayət qədər tərbiyə verib. Mən böyük olan yerdə öz kiçikliyimi, kiçik olan yerdə öz böyüklüyümü bilirəm. Sizə də böyük hörmətim var. Çox sağ ol. Sadəcə olaraq, Şəfqə xanım, üzr istəyirəm də sizdən bir anam kimi, bir Azərbaycan xanımı kimi, böyücüm kimi. Mən sən ona görə deyirəm ki, ged əyləş, sənin əsəbləri soyduqca, sən çox üzr istəyirəm. O xanımın var, o xanımın sadəcə olaraq, bir də çox bağışlayın, o xanımın oğlanları ki var, dedi ki, qardaşım, mən qəbul eləmirəm. Mən də dedim ki, qəbul eləmir ki, yox. Səhər səhər tezdəndən az qarına durmuşam, düşmüşam Bakının küçələrinə uşaq axtarıram. Niyə? Hə, Əmra, dünən sənə nə demişdim? Nə edirsən? Sənin 28 yaşın var, deyilmi? Mənim 42 yaşım var. Sənin bu dəqiqə burada etdiyin qabaqdan gəlmişlikdir. Keç əyləş yerində, mən sənə deyərəm ki, nənədir. Keç əyləş yerində. Mən sənə dünən... Hər bir kəsə qınamaq olmuş. Ananın qoyduğun hörmətə görə... Biz lazım adamı qınayırıq. Hörmət bəsləmişəm. Amma sənin bu dəqiqə, sən oğul kimi yaxşı oğulsan. Mən bunu heç müzakirə etmədim, etməyəcəm də. Sən anuğu qoru. Çünki ananın adından gəlir. Bəs eləyən qədər anamı qoruyur. Sən lazım dövr olar. Amma sənin bu dəqiqə etdiyin... O da mənim anamdır da. O da mənim...
ona bura bax, ona şey elədim, bu sən pis elədin, sən düz elədin. Sən nə mənim anamın həyatına, nə anamın əvəzinə həyat yaşamamsan, nə o qadının ki, onu qınıyasan. Sən nə bilirsən mən nə yaşamışam? Sən bilə bilərsən. Üzr istəyirəm Şəfiqə xanım. Sən nə bilirsən mən nə yaşamışam? Bəs siz nə bilirsiniz biz nə yaşamışıq? Mən demirəm sən nə yaşamışsan. Mənim şu arvadlandır. Sənin o arvadın nə işin ola bilməz? Sən kimsən onu gəlib müdafiə edir. Mən onun oğluyam elə. Oğlu döyürsən sən. Elə oğluyam elə. Anam doğulsan ama qiymət verirəmsə ona da qiymət verməlisən. Burada nəsə başqa məsələ var. Oğlunuz adını döyürsən. Niyə yiyəm bəs? Sən anam var. Get anı onu qoru. Mənim anam da ona əmanət qoyur. Uşaq evinə atıb. Kimi? Səni. Məni yox, uşaqlar evinə atıb. Ay, onu danışmadı. Uşaqlar evinə atıb nəyib ki? Uşaqlar evinə atıbdı. Bəs uşaqlar evinə atıb nəyib? Uşağından valideynini başı ümumiyyətlə imtina eləyib evlatlarına. İmtina eləmək deyil o. Nə deməkdir ki? Sən bilirsən uşaq evində uşaqlar hansı evdə. Bugünkü gündə mən bara ən azından mən ömrümün yarısı türmələrdə keçib. Evladlarını aparıb qoyub orada daha evladım biri oxuyur. Hə. Allah'a həmd olsun. Kəş sənin anan da qoyardı onda. Şey, anam qoyardı, yox, mənim vaxtında, yox, şükür Allahın böyüklüyündə, arxamda deyən dağ kimi ədalət daim olub. Bakının yarısı mənim daimin olub. Hə, mən heç kimin etsə nə ehtiyacım yoxdur. Abi aparıb qoyub dostuma. Hə, mənim dağcı var, dağcı, çox adamlarım olub mənim. Sadə olaraq mən heç kimdən... Burada 11 milyon əhalinin qarşısında hansısa qadına görə hər gün anasını gətirib burada 30 dırma. Bu Rasimə atılmış sözdür. Onun öz məsələsinə gələcək. Onu mən Rasimə deyirəm. Bir kuplet ona söz demək istəyirəm. Şəfqə xanım nə qədər? Sənin öz dərdin, mənim dərdim bələli olunur. Mən qardaşım da dərdim şükür Allah'a.